Salam əziz izləyicilərim, kanalıma xoş gəlmisiniz. Bugünkü videomda hazırlanması çox asan olan dadlı, doyumlu piroqun hazırlanmasını sizinlə paylaşıram. Toyuq əti kartofla hazırlayıram bu piroqu. Yumşaq, ləzzətli bir piroq alınır. İndi keçək piroqun hazırlanmasına. Xəmiri yoğurmaq üçün əvvəlcə ərzaq qabına 1 stəkan 250 ml ilıqdan biraz isti süd əlavə edirəm. Üzərinə yarım çay qaşığı şəkər tozu, yarım çay qaşığı da quru maya əlavə edirəm. Şəkər tozu ilə maya əriyənə qədər qarışdırıram. Bir ədəd sındırdığım yumurtanı da qaba əlavə edirəm. 30 gram yumuşalmış kereyağını, əgər kereyağı yoxdursa, kereyağını margarinlə də əvəz eləmək olar. Bir çay qaşığı tam dolu olmayan silmə qaşığı da tuz əlavə edirəm. Bu ərzaqları da yaxşıca qarışdırıram. Qaba un əlavə edib xəmir yoğururam. Unun hamısını birdən əlavə eləmirəm. Ələ yapışmayan yumuşak bir xəmir olmalıdır. Əvvəlcə unun bir hissəsini əlavə edib qaşıqla qarışdırıram. Qarışdırmaq çətin olanda yenə un əlavə edirəm. Əlimlə xəmir yoğururam. Unu apardığı qədər istifadə edəcəm. Unun çəkisi növünə, bir də yumurtanın ölçüsünə görə dəyişə bilər. Ona görə unu hissə-hissə əlavə edəndə onda xəmir yaxşı alınır. Xəmir üçün 2 stəkan yarım un istifadə elədim. Stəkan ölçüsü 250 ml-dir. Hazır xəmiri 1-2 dəqiqədə qabın içində yaxşı yoğururam. Onda xəmir çox yaxşı alınır. Üstün stricinə örtüb 1 saat yarım mayalandırıram. Bu arada içliyi hazırlayıram. İçlik üçün içliyi toyuq əti, kartof bir də soğanla hazırlayıram. İstəyə görə bu ərzaqları ət çəkən maşından da keçirtmək olar, amma mən bıçağla xırda-xırda doğrayıram. Toyuq sinə ətini soyuducunun buzluğundan çıxartmışam. Çox yumuşalmayıb, biraz donmuş halda olanda onda çox rahatlıqla xırda-xırda doğramaq olur. Əvvəlcə kəsib, sonra xırda-xırda doğrayıram. Piroqu istəyə görə dana əti ilə də hazırlamaq olar. Kartofu da yenə eyni qaydada əvvəlcə doğrayıram, sonra uzun sov şəkildə kəsirəm. Kartofu da ətin ölçüsündə, onları da xırda-xırda doğrayıram. Eyni qaydada əti, kartofu, soğanı xırda-xırda doğrayıram. Doğradığım ərzaqları içliyi hazırlayacağım qaba yığmışam. Üzərinə 3 xörək qaşığı bitki yağı əlavə edirəm. Zövqə görə istədiyiniz ədvadan içliyə qatmaq olar. Mən sadəcə biraz duz səpirəm, qara istiyot, bir də pul biber. Ədvanı da əlavə edəndən sonra qarışdırıram. İçliyim də demək olar ki, artıq hazırdır. Xəmirim artıq çox yaxşı mayalanıb. Havasını çıxardıram, əlimlə bir yerə yığıram. Un səpdiyim masanın üstünə yerləşdirib, yenə xəmiri biraz əlimlə yoğurub, bir yerə yığıb uzun sov şəkil verirəm. Xəmir kəsəndən iki bərabər hissiyə bölürəm. Kəsdiyim xəmir parçalarından əlimlə yoğurub, iki iri kündə hazırlayıram. Hazırladığım kündələrin üstünü örtüb, bir 10 dəqiqədə yerində gözlədirəm. Formanın içərisinə rahat yerləşdirmək üçün yağlı kağız götürmüşəm. Üzərinə biraz un səpib, hazırladığım kündələrdən birini götürüb, əlimdən biraz üstündən basıraraq genişləndirib, onu da üzərinə biraz un səpirəm. Yayıb, yayma açıram. Yayma nə çox qalın, nə də çox nazik olmamalıdır. Videoda göstərdiyim kimi diametri 26 cm. Ölçüsündə bir yayma yayıb açıram. Yaymanı yayandan sonra bir də pişirəcəyim formanın içinə yerləşdirirəm. İçlikdən
Yaymanın üstünə əlavə eləyirəm, hər yerinə işlik əlavə eləyib qaşıqla yayıram. Hər yerinə eyni gələcək şəkildə işlikdən yayıram. Piroqu istəyə görə fərqli işliklərlə də hazırlamaq olar. İçliyi də yayandan sonra keçirəm ikinci kündəni yaymağa. Onu da eyni qaydada biraz un səpəndən sonra əlimdən üstündən bastıraraq genişləndirirəm. Yayıb yayma açıram. İkinci yaymanı birinciyə nisbətən 2 cm böyük yayıb açıram. Təxminən diametri 28 cm ölçüdə yayıb açıram. Qatlayıb açdığım yaymanı içliyin üstündən formaya yerləşdirirəm. Kənarların əlimdən çəkib, biraz da uzadıb, ikinci yaymanı qaldırıb, onun alt tərəfinə qatlayıram. Hər tərəfdən üstdəki yaymanı birinci yaymanın altına qatlayıb, əlimdən üstündən biraz bastırıb, bərkidirəm. Sonacan hamısını eyni qaydada hazırlayıram. Piroqu bu şəkildə hazırlayandan sonra doğruyuram. Əvvəlcə videoda göstərdiyim kimi xəmir kəsənindən 4 hissəyə böldürəm. Kəsdiyim hissələri də eyni qaydada xəmir kəsəndən doğruyuram. Ümumilikdə piroqu 12 hissəyə bölürəm. Doğrayandan sonra üstün örtüb, bir yarım saatda yerində mayalandırıram. Piroqun üzərinə çəkmək üçün bir ədəd yumurta sarısı, bir çay qaşığı da süd götürmüşəm. Bunları yaxşı qarışdırandan sonra xəmirin üstünə çəkirəm. Piroqun üstünə hər yerinə yaxşı-yaxşı yumurta sarısından çəkirəm. İstifadə elədiyim ərzaqların ölçülərini videomun açıqlama bölümündə də qeyd eləmişəm. Oradan da baxıb faydalana bilərsiniz. Yumurta sarısında çəkəndən sonra, biçdikdən sonra üzəri gözəl görünməsi üçün üstündə naxışlar çəkirəm. Hər yerinə naxış vurduqdan sonra öncədən qızdırdığım 180 dərəcəlik sobada 30-35 dəqiqə üstü qızarana kimi bişirirəm. Gördüyünüz kimi piroq artıq bişib sobadan çıxartmışam. Üstü çox yaxşı qızarıb, çox gözəl alınıb. Üstü həm yumuşaq, həm də parıltılı olması üçün isti-isti piroqun üzərinə kərəyağı çəkirəm. Hər yerinə kərəyağı çəkirəm. Piroqu istənilən işliklə hazırlamaq olar. Kartoflu, pendirli, göyərtili, zövqə görə içliyi bişirib də xəmirin arasına əlavə eləmək olar. Amma mən bişirmirəm, elə bu şəkildə də çox yaxşıdır. Elə bu şəkildə hazırlayanda da sobada çox yaxşı bişir. İstər isti halda, istər soyuq halda çox ləzzətli olur. Hələ tam soyumuyub. Kəsib içərisinin necə olduğunu sizə göstərmək istəyirəm. Gördüyünüz kimi bişdikdən sonra kəsdiyim xəmirlər bir-birindən aralanıb, çox yaxşı pişib, bir-birindən də çox rahatlıqla aralanır. Bıçaqla kəsməyə ehtiyac qalmır. Amma kəsərkən əgər hardasa çətinlik olarsa, onda o hissələri bıçaqla kəsmək olar. Altı üstü çox yaxşı qızarıb, çox yaxşı pişib. Çörəyi də, içlik də çox yaxşı pişib, böyük bir ailəyə yetəcək çox dadlı, doyumlu, yumuşaq bir piroq alınıb, siz də hazırlayın. Bu başdanlan iftar süfrəsinə hazırlaya biləcəyiniz çox ləzzətli bir börekdir. Hazırlayacaq olan hər kəsə öncədən nuş olsun deyirəm. Allah tutduğunuz orucu, etdiyiniz ibadətləri qəbul eləsin. Videomu izlədiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Videomuzu bəyənməyə, əgər abunə deyilsinizsə, abunə olmağı unutmayın. Sağ olun, yeni videolarda görüşənə dək.